Erməni işğalçılarına qarşı döyüşlər başlayanda heç bir vətən oğlu kənarda qalmağı özünə sığışdırmazdı. Hər kəs silaha sarılmağa can atırdı. Özünü müdafiə batalyonları yaradı, düşmənə qarşı vuruşan oğulların sırasına qatılan minlərlə vətən oğlu canını qurban verdi. Həmin oğullardan biri də İskəndər İsfəndiyar oğlu Qocayev idi. O işdən qayıtdı, evə gəldi, dedi ki, bəs mən könüllü olaraq gedirəm Qarabağ uğrunda döyüşlərə. Yəni, mənim buna ürəyim yol vermir ki, mənim analarım, bacılarım, hamısı erməni düşmənin tapdaqları altında qalıb. Mən ona heç bir vicdanım yol vermir, mən gedirəm. O, baxmayaraq ki, iki evladı var idi, az yaşlı, iki balasına da belə vətəninə, xalqına tapşırıb getdi. Getdi vətən uğrunda döyüşməyə. Dəfələrlə Qarabağdan da Murovda, Kəlbəcərdə gedən döyüşlərdə iştirak eləyibdi. Ulu öndərimizin xalqa müraciətindən sonra o da ərizə yazdı, vətəni qorumaq üçün getdi. O qədər vətənpərvər idi ki, Azərbaycan tarixini o qədər dərindən öyrənirdi ki, elə bir ki, elm əsər yazacaqdı. Azərbaycan ədəbiyyatını sevirdi. Nəsimini əzbər bilirdi. Nizamidən nə qədər poemalarını əzbər bilirdi, o qədər öz xalqımıza, millətimizə vurğun idi ki, həmişə deyərdi ki, bu vətən uğrunda ölməyə də dəyər. İskəndər İsfəndiyar oğlu Qocayev 1965-ci il iyun ayının 1-də Saatlı rayonunun Azadkənd kəndində anadan olmuşdur. 1982-ci ildə orta məktəbi bitirmiş, 1983-1985-ci illərdə Rusiyanın Çita şəhərində Sovet ordusu sıralarında hərbi xidmət keçmişdir. 1985-ci ildən 1993-cü ilədək neft çıxarma idarəsində usta vəzifəsində çalışmışdır. O işlədiyi müddət ərzində özünü bacarıqlı işçi kimi göstərmiş, kollektiv arasında böyük hörmətə, nüfuza malik olmuş, rəhbərliyin bütün tapşırıqlarını layiqincə yüksək keyfiyyətlə yerinə getirmiş və buna görə də o kollektiv arasında böyük hörmətə, böyük nüfuza malik bir insan idi. Müharibə başlayan dövrdə torpaqlarımız erməni daşıqları tərəfindən zəbt olunan vaxtı Qocayev İskəndər könüllü olaraq dəfələrlə müharibəyə getməyə çalışmış, lakin müəyyən səbəblərdən o biraz gecikmiş və həmişə kollektiv arasında söhbət elində deyirdi ki, hər bir insan gərək vətəni uğrunda candan keçməyə bacarmalıdır. Biz o torpaqları geri qaytarmalıyıq. Əgər biz o torpaqları geri qaytarmasaq onda bizim yaşamağa haqqımız yoxdur. Belə ona buna görə də 93-cü ildə o Kəlbəcər uğrunda gedən müharibədə iştirak etmək üçün döyüşə qatıldı. Qocayev İskəndər İsfəndiyar oğlu mənlə Sovetlər Birliyində Çita vilayətində hərbi xidmətdə əsgərlik yoldaşı olmuşuq. 2 il bir yerdə olmuşuq. Həmən gündən elə dostluğumuz başlayıbdı. İskəndər qardaşımız bütün əsgərlərdən seçilirdi. Həqiqi mənada biz onun başına toplaşırdıq. İskəndər Qocayev 1993-cü ilin noyabrından könüllü olaraq döyüşlərə yollanır. Kəlbəcər istiqamətində gedən əməliyyatlarda xüsusi şücaət göstərir, mərdliklə vuruşur. Eşitdim ki, İskəndər Qocayev də döyüşə gedib və bir neçə ay döyüşdən sonra 94-cü ilin yanvar ayının 18-də Murov tərəfdə Kəlbəcər istiqamətində şəhid olmuşdur. Və İskəndər, biz hamımız bir yolda şəhid olmalıyıq sözünü həqiqətən də öz ölümü ilə həyata keçirtdi. Mən dedi, gedərəm canımı qurban verərəm, fəda verərəm, amma elə olar ki, vaxt olar ki, mənim balalarımı əllə göstərərlər. İskəndər Qocayev Kəlbəcərin azad olunması uğrunda döyüşlərdə dəfələrlə ölümlə üz-üzə qalsa da əməliyyatlardan sağ-salamat çıxır. Hadi. 1994-cü il yanvar ayının 18-i cəbhədə ağır döyüşlər gedirdi. İskəndər Qocayevin vuruşduğu batalyon Murovdağa növbəti əməliyyata göndərilir. Əməliyyat uğurla keçir. Xeyli düşmən əskəri məhv edilir. Silah ambarı partladılır. Bu döyüşdə batalyonun bir neçə əskəri ağır yaralanır. Bir nəfər isə şəhidliyə ucalır. Bu,
İskəndər İsfəndiyaroğlu Qocayev idi. 22 ildir İskəndərdən cismən ayrı olsaq da, mən bu 22 il hər gün İskəndərlə söhbət edirəm. 22 ildir mən hər il saatinin Azadkənd kəndinə gedib onun qəbrini ziyarət edirəm. Qarabağı müharibə iştirakçısı olduğum üçün deyirəm, azad eləsək. Onda İskəndər kimi yüzlərlə qardaşlarımızın ruhu şad olacaq. Və indiki gənclər də bilməlidirlər ki, bu vətən üçün, bu torpaq üçün hər an şəhid olmağa hazır olmaq lazımdır. Mən o vaxtı, bəlkə rahatlıq taparam ki, mənim yoldaşımın ruhu o vaxt şad olar ki, mən bilim ki, bizim torpaqlar alındı, mənim yoldaşımın qanı, nəinki mənim yoldaşım, bütün şəhidlərin qanı yerdə qalmadı. Şəhid İskəndər Qocayevin xatirəsi əbədiləşdirilib. Bakının Qaradağ rayonunda onun adına küçə verilib, xatirə lövhəsi vurulub. Möhtərəm Prezidentimiz İlham Əliyev cənabları həmişə şəhid ailələrin qayğıla yanaşmış, onların problemlərini həll etməkdə bütün icra orqanlarına, eləcə də bütün təşkilatlara göstəriş vermişdir ki, həmişə şəhid ailələri diqqət mərkəzində olmalı. Bugün İskəndər Qocayevin övladları da torpaqlarımızın işğaldan azad edilməsi uğrunda döyüşlərə atılmağa hazır olduqlarını söyləyiblər. Atalarının şəhid olduğu torpaqlarda Azərbaycanın üç rəngli bayrağını ucaltmaq ən böyük arzularıdır.